Azərbaycanda aksiya keçirilən Söyüdlü kəndi haqqında bilmədikləriniz. Söyüdlü kəndinin əvvəlki adı və yerləşdiyi ərazi ilə bağlı şok faktlar. Yerin Qulağı YouTube kanalı 300-dən çox alim yetişdirən Söyüdlü kəndi haqqında mühüm məlumatları təqdim edir. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Söyüdlü, Azərbaycan Respublikasının Gədəbəy rayonunun inzibati ərazi vahidində kənddir. Söyüdlü kəndi qədim tarixə malikdir. Kənd ərazisində qədim Oğuz türklərinin qəbirlərinə rast gəlmək olar. Burada 7-8-ci əsrlərə aid Qız qalası, qədim Albaniya dövrünə aid Mahrasa məbədi kimi abidələr mövcuddur. Kəndin keçmiş adı Molla Hasanlı olub. Yerli məlumata görə, yaşayış obyektini əslən Naxçıvanlı olan və bir müddət Türkiyədə yaşadıqdan sonra buraya köçmüş Kör Oruzəli, ona görə də bu kəndə el arasında Körlar da deyilmişdir və onun oğlu Molla Hasan köhnə kənd yerində salıb. 20-ci əsrin əvvəllərində ətrafdakı Abdulla uşağı, Qaraqoyunlu, Qurdulu və Mollalı adlı kəndlər də buraya köçmüş və öz adlarını məhəllə adlarında saxlamışlar. Oikonim kəndin salındığı yerdə söyüd ağaclarının olmasını əks etdirir. Söyüdlü kəndinin bir ümum təhsil məktəbi, bir uşaq bağçası, bir kitabxana və bir mədəniyyət evi var. Söyüdlü kəndi bu günə qədər 300-dən çox müxtəlif sahələr üzrə alim, mütəxəssis və digər sənət sahibləri yetişdirib. 2009-cu ilin siyahiyə alınmasına əsasən, kənddə 2882 nəfər əhali yaşayır. Əhalinin əsas məşğuliyyətini kənd təsərrüfatı, əkinçilik, maldarlıq və heyvandarlıq təşkil edir. Dağlar diyarı Gədəbəy açıq səma altında zəngin muzeyə bənzəyir. Zirvəsi buludları dələn dağların, dibi görünməyən dərələrin, sıldırım qayaların, məxməri meşələrin, güllüç səhli çəmənlərin, cür sayların, buz bulaqların, çılğın şəlalələrin əhatəsində yerləşən bu gözəl məkan sərhəd boyunca Azərbaycanın keşiyini çəkən basılmaz səngər, alınmaz qaladır. Qədim tarixə, Xocalı Gədəbəy mədəniyyətinin bir hissəsinə, İslam dininə qədərki dövrün cəsur insanlarının yaşadığı mağaralara, mədəniyyət abidələrinə, yazılı daşlara malik ulu yaşayış məskənidir bu yerlər. Söyüdlü kəndinin ərazisində dünya əhəmiyyətli böyük qalaçı abidəsi yerləşir. Əslində bu, nəhəng daşlardan hörülmüş uca bir qala dağdır. Mütəxəssislərin fikrincə, ilk dəmir dövründə tikilən bu qala müdafiə məqsədi daşıyırmış. Elimizin tarixi və taleyi ilə maraqlanan hər kəs üçün çox baxımlı, çox ibrətamiz bir zirvədir. Söyüdlü kəndinin digər bir möcüzəsi Qız qalasıdır. O da yüksək bir qayalığın başında son dərəcə mənzərəli, sünkar bir sahədə yerləşir. Hər tərəfdən yaşıllıqla əhatə olunub. Yaxınlıqda çay axır, şəlalə çağlayır. Qız qalası 5 dairəvi sütundan ibarətdir. Hamısı da kərpizlə hörülüb. İlk baxışda giriş-çıxış yerləri görünmür. Sütunlar hündürlüyünə və diametrinə görə bir-birindən fərqlənir. Cəm halında bu kompleks qədim şəhəri xatırladır. Deyirlər ki, bir zamanlar bu yerlərdən karvan yolu keçirmiş. Dağların başında ən baxımlı yerdə daha bir əzəmətli qala ucalır. El arasında ona Koroğlu qalası da deyirlər. Cavanşir qalası da geniş sahəni əhatə edir, əsl şəhərə bənzəyir, dəniz səviyyəsindən azı 2000 metr hündürlükdə yerləşir. Öz dövrünə görə yaşayış üçün hər şəraiti olub. Gildən hazırlanmış borularla buraya xeyli uzaqdan su çəkilib. Qala daxilində iki gözdən ibarət gizli su anbarı və külək dəyirmanının qalıqları indi də durur. Qalanın ətrafında da qoşa təndir qalıqları, yüzlərlə qoyun sığan mağara, habelə bir neçə qədimi məbəd var. Çox da dəqiq olmayan məlumata görə, yalnız 1947-ci ildə Söyüdlü kəndindəki Böyük qalasıda və 1972-ci ildəki Qalakənd bölgəsindəki Cavanşir Koroğlu qalasında qısa müddətli araşdırmalar aparılıb. Bu istiqamətdə tarixçi alim Tükəzman Əsgərova tərəfindən Gədəbəyin müxtəlif kəndlərində müəyyən elmi işlərin aparılması da epizodik xarakter daşıyır. Nankor ermənilərlə qonşuluqda mühüm strateji mövqədə yerləşən Gədəbəy dağlarında sistemli surətdə tədqiqat işlərinin aparılması vacibdir. Söyüdlü kəndindəki Qız qalası haqqında bilgilər son dərəcə azdır. El arasında o, Oğuz qalası da hesab edilir. Göz, müşahidə qalası da, Quz, Xəzər qalası da. Bu yozumların hansı daha əsaslıdır? Bu barədə yalnız sistemli tarixi araşdırma aparanlar yetərli fikir söyləyə bilərlər. Söyüdlü kəndindəki Mahrasa, Böyük Qaramuraddakı məbəd barədə, habelə daha neçə belə tarixi abidə haqqında da sanballı bilgilər yox dərəcəsindədir. Mahrasa adlanan məbəd əslində bir kompleks tikilidir. Bu kompleksdə türbə də var, karvansarada, təyinatı bilinməyən digər tikililər də. Həmin məbəd də Qız qalası kimi çayın sahilindəki meşə zolağında yerləşir. Videomuzu bəyəndinizsə kanala abunə olmağı və rəy yazmağı unutmayın.